Bugün sizlərə Maçlar qəsəbəsində Kanal Marketin düz yaxınlığında, qapısına qədər də asfalt, 2 sotdan böyük belə bir həyətə malik olan 4 otaqlı ev təqdim edirəm. Hörmətli izləyicilər, video sona qədər izləyin. Bütün məlumatları deyəcəm inşallah. Deməli, gördüyünüz kimi ev tam hazır, təmirlidir, yerdən kürsülüdür. Həyəti də çox genişdir, böyükdür. Rahatlıqla 3-4 maşın həyətinə daxil ola bilər. Alt hissəsi hər iki tərəfdən padvanlandı. Bütün kommunalları var, qazı, suyu, işığı, kombinin xətlərinə qədər çəkilib. Gördüyünüz kimi evin həm arxasına, həm yan tərəfə keçmək mümkündür. Dediyim kimi ev özü də 4 otaqdan ibarətdir və tam hazır təmirli vəziyyətdədir. Bura koridor olan hissədir. Gördüyünüz kimi koridorun belə bir kiçik toxunuşlar da edilib, belə lüstrlar da asılıb. Solda yerləşir mətbəx və onu deyim ki, pol hissəsi bütövlükdə laminatdır. Sağda da belə bir qonaq otağıdır. Bu hissədə belə bir birinci kiçik olan yataq otağı və burada belə bir digər otaq olan böyük yataq otağıdır. Bu hissədə isə yerləşir sonuncu digər bir yataq otağı. Onu da qeyd edeyim ki, ev özü də cüt daşlandı. Tikintisi təmirində keyfiyyətli materialdan istifadə olunub. Gördüyünüz kimi hasardan da yəni yetəri qədər məsafəsi var. Hasara birləşir. Və sonda isə sanitar qovşaq və hamam otağını təqdim edeyim sizə. Gördüyünüz kimi bütün aksesuarlar hamısı yığılıb asma tavanla ideal bir vəziyyətdə. Gördüyünüzdə bu evin qiyməti deyilir 115 min manat. Start olaraq, yəni real alıcıya sahibi tərəfindən endirim olacaq inşallah. Sənəd də paket kupçadır, evində, torpağında xüsusi mülkiyyət çıxarışıdır. İpotekaya da yararlıdır. Əgər siz də bu evə sahib olmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Səhifənin bio hissəsində nömrələrimiz mövcuddur. Bizi izləməyi unutmayın. Sağ olun.